Bakı Mühendisliği Universitetində Xocalı soyqırımının 30-cu il dönümünə həsr olunmuş anım tədbiri keçirilib. Öncə Azərbaycanın azadlığa, müstəqilliyə və ərazi bütövlüyü uğrunda döyüşlərdə şəhid olan vətən övladlarının və Xocalı soyqırımının günahsız qurbanlarının əziz xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Ardınca Azərbaycan Respublikasının dövlət himni səsləndirilib. Xocalı soyqırımının tarixi xronikasını əks etdirən video şərh nümayiş olunduqdan sonra tədbirdə çıxış edən Bakı Mühəndisliyi Universitetinin rektoru Professor Havar Məmmədov Xocalı qətliamının Ermənistanın Azərbaycana qarşı işğalçılıq müharibəsinin gedişində dinc Azərbaycanlı əhaliyə qarşı törədilmiş soyqırımı cinayətlərinin ən dəhşətlisi olduğunu bildirib. 1992-ci il fevralın 25-dən 26-sına keçən gecə Ermənistan silahlı qüvvələrinin keçmiş Sovet ordusunun Xankəndində yerləşən 366-cı alayının iştirakı ilə bütün beynəlxalq hüquq normalarını pozaraq mühasirədəki Xocalı şəhərinin dinc əhalisinin üzərinə ağır hərbi texnika yeritdiyini söyləyən rektor Əliyalın insanlara qarşı misli görünməmiş qəddarlıq nümayiş olunmasından, şəhərin barbarcasına yerlə yeksan edilməsindən ətraflı danışıb. Havar Məmmədov, Xocalı soyqırımı haqqında həqiqətlərin dünya ictimaiyyətinə çatdırılması, bu faciənin xalqımıza qarşı soyqırımı aktı kimi tanınması istiqamətində ilk məqsəd yönlü fəaliyyətin ümummilli lider Heydər Əliyevin Azərbaycanda siyasi hakimiyyətə qayıdışından sonra başlandığını diqqətə çatdırıb. Ölkə prezidenti Cənab İlham Əliyevin rəhbərliyi ilə Azərbaycan həqiqətlərinin dünya ictimaiyyətinə çatdırılması yönündə səfirliklər və diaspor təşkilatlarının həyata keçirdiyi işləri vurğulayan Ali Təhsil Ocağının rəhbəri, Heydər Əliyev Fondunun təşkilatçılığı ilə Xocalıya Ədalət Kampaniyası çərçivəsində görülən işlərin ildən ilə daha da genişləndiyini söyləyib. Rektor çıxışında 44 gün sürən döyüşlər nəticəsində Müzəffər Ali Başkomandan Cənab İlham Əliyevin rəhbərliyi ilə rəşadətli Azərbaycan ordusunun parlaq qələbə qazanaraq doğma torpaqlarımızı işğaldan azad etdiyini, şəhidlərimizin, Xocalının günahsız qurbanlarının qisasının alındığını bildirib. Abşeron rayon icra hakimiyyətinin başçısı Abdin Fərzəliyev Azərbaycan tarixində ən qanlı hadisələrdən biri olan bəşəri cinayətin, Xocalı soyqırımının ağır nəticələrindən bəhs edib. Ulu öndər Heydər Əliyevin təşəbbüsü ilə Xocalı soyqırımına siyasi hüquqi qiymət verildiyini 1994-cü il fevralın 24-də Milli Məclisin Xocalı soyqırımı günü haqqında qərar qəbul etdiyini xatırladan icra başçısı, Prezident Cənab İlham Əliyevin rəhbərliyi ilə həm hüquqi müstəvidə, həm də Xocalı soyqırımı haqqında həqiqətlərin dünya ictimaiyyətinə çatdırılması istiqamətində davam etdirilən işləri vurğulayıb. Birinci vitse-prezident Mehriban xanım Əliyevanın və Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyevanın gərgin fəaliyyəti, zəhməti nəticəsində haqq səsimizin dünyaya çatdırılması və Xocalı soyqırımının beynəlxalq aləmdə tanınılması üçün ötən illər ərzində məqsədyönlü fəaliyyət göstərildiyini deyən Abdin Fərzəliyev, hazırda Xocalı soyqırımının bir sıra ölkələr tərəfindən tanındığını və faciəyə beynəlxalq siyasi qiymət verildiyini fikirlərinə əlavə edib. 44 günlük vətən müharibəsində Azərbaycan xalqının Müzəffər Ali Başkomandan Cənab İlham Əliyevin ətrafında dəmir yumruq kimi birləşdiyini vurğulayan Abdin Fərzəliyev, ordumuzun düşmənə sarsıdıcı zərbələr endirərək tarixi qələbə qazandığını və şəhidlərimizin qisasının alındığını deyib. Daha sonra tədbirdə YAP Abşeron rayon təşkilatının sədri Abbas Əliyev, Bakı Mühəndisliyi Universitetinin Tələbə Gənclər Təşkilatının sədri Ləman Şərifova çıxış ediblər. Çıxışlarda Xocalı soyqırımının təkcə xalqımıza qarşı deyil, eyni zamanda bütün bəşəriyyətə qarşı törədilmiş cinayət olduğu bildirilib, Xocalı ilə bağlı həqiqətlərin dünya ictimaiyyətinə çatdırmaq istiqamətində gənclərin üzərinə düşən əsas vəzifələr qeyd edilib. Tədbirin sonunda Bakı Mühəndisliyi Universitetinin Bədii Öz Fəaliyyət Kollektivinin hazırladığı Ana Fəryadı adlı ədəbi bədii kompozisiya nümayiş olunub.